İnsanların bəndələrinin tərbiyəsini öz öhdəsinə götürüb və onların hidayəti və təkamülü ancaq Allahın əlindədir. Allah müxtəlif vasitələrlə insanları yetişdirir, tərbiyə edir. O vasitələrdən biri Allahın müqəddəratıdır. Yəni başımıza gətirdiyi hadisələr bizim tərbiyə vasitələrimizdir. Eyni zamanda Allah Quran vasitəsilə də bizi tərbiyə eləyir, hidayət eləyir. Quran hidayət kitabıdır və Quran-ı Kərim bizim ruhumuz üzərində hidayət əməliyyatları həyata keçirir. Ruhu tənzimləyir Quran. Quran-ı Kərimi biz oxuduğumuz zaman sanki öz tutumumuza uyğun Quran bizə nazil olur yenidən. Quran bizim ruhumuzu tənzimləyir, qaydaya salır. Hətta Peyğəmbər Allah buyurur ki, sən onları hidayət edə bilməzsən. Hidayət Allahın müstəsna hüququdur, Allahın görə biləcəyi işdir. Düzdür, Allah dostlarının, peyğəmbərlərin, imamların, insanların hidayətində rolu çox böyükdür. Amma ixtiyar tam olaraq Allahın əlindədir. Allah bizi necə tərbiyə eləyir? Allah bizi hara çatdırmaq istəyir? Sual budur, biz nə olmalıyıq? Tərbiyə eləyir, axı tərbiyənin bir məqsədi olar. İnsan bu tərbiyə nəticəsində hara çatmalıdır? Nə olmalıdır? Deyirik ki, məsələn, insan Allaha itayət eləməlidir. İtayət özü bir prosesdir, yoldur. İtayət nəticəsində insan nə olmalıdır? Məqsəd nədir insanın yaradılışında? Yaxşı insan olmaq, yaxşı insan olmaq nədir? Nəyi nəzərdə tutur? Yaxşı insan olmağın həqiqəti nədir? Yaxşı insan olmaq nə deməkdir? Bəziləri deyir ki, yaxşı insan o insandır ki, bütün yaxşılıqlara sahib olsun, səxavətə sahib olsun, şücayətə, sədaqətə və s. Bu sözlər daha da çaşdırır bizi. Qalırıq bu yaxşılıqların arasında ki, bunlara necə sahib olaq? Cavab deyil bunlar. Allah bizi hara çatdırmaq istəyir? Nəyə çatdırmaq istəyir? Nəhayət nöqtə nədir? Son mənasında yox, yəni çatdırmaq istədiyi nöqtə. İnsan təkamülündə dayanacaq bir nöqtə yoxdur, son nöqtə yoxdur. Təkamül sonsuz olaraq insanın inkişafı davam edir. Bir cümlə ilə necə ifadə eləmək olar? Bunu çox eşitmişsiniz ki, Allah istəyir ki, biz Allahın özünə çataq, özünə qovuşaq, özünə yetişək. Yaxşı olmağın həqiqəti nədir? Bir insan yaxşı adamdır, yaradılış məqsədinə çatdı. Yəni Allahla oldu, Allahla olmaq məqsəddir, yaradılışın məqsədidir. Allahdan başqa heç nə yoxdur ki, bir şey hesab olunsun. Allah varlığın özüdür. Bizi də özü üçün yaradıb, ancaq özü üçün. Yaxşı adam olmağın mənası budur ki, insan daha çox Allahı tanısın, insan daha çox Allahı hiss eləsin, insan daha çox Allahı qoxulasın, Allahı belə deyək, bütün vücudu ilə hiss eləsin. Yaxşı olmaq son məqsəd budur. Allahdan daha çox ləzzət alsın, Allaha çox yaxın olsun. İnsanlar yarananda mələklər dedi, ətəcəlu fiha, mən yufsidu fiha və yəsfikud dimə, qan tökən, fəsad törədən bir varlıq mı yaratmaq istəyirsən? Nəhnun nusəbbihu bihamdik, biz sənə təsbih deyirik. Təsbih nədir? Təsbihi sadə dildə tərcümə eləsək,
Təsbih Subhanallahdır. Yaradılışın məqsədi budur ki, insan desin ki, Subhanallah. Desin bu mənada ki, bütün vücudu ilə bunu desin. Subhanallah, yəni İlah, sən necə gözəlsən. Biz belə tərcümə edirik ki, Allah pakdır, münəzzəhdir. Amma qeyri-rəsmi dildə desək, yəni İlah, sən nə qədər gözəlsən. Bu gözəlliyi müşahidə etmək üçün insan xəlq olunub. Qəlb gözü ilə Allahı görmək üçün yaranıb. Yaxşı adam olmaq nədir? Yəni Allah səni özü üçün yaradıb. Başqa bir şey yoxdur. Bizə hədəf olmağa, məqsəd olmağa layiq özündən başqa heç nə yoxdur. Çünki hər gözəlliyin mənbəyi özüdür. Hər gözəlliyin özü də Allah. İnsan da məxluqatın əşrəfidir. Yaranmışların üstünüdür. Və ən üstün varlıq olan insan yaranıb ki, varlığın mənbəyinə qovuşsun, Allahın özünə qovuşsun. Allah bizi özü üçün yaradıb, yaradıb ki, biz onun özündən ləzzət alaq, özündən faydalanaq. Çünki bizim ruhumuzun yeganə cavabı odur. Bizim ruhumuzun ehtiyaclarının yeganə cavabı odur. Bizim ruhumuza ondan başqa nə versən azdır. Ondan başqa nə versən tutumuna uyğun deyil. Bizim ruhumuzun yeganə cavabı, ehtiyaclarının cavabı Allahdır, özüdür. Allah bizi özü üçün tərbiyə eləyir. Yəni biz nə olmalıyıq ki, ona qovuşaq, onunla olaq. Allahı dərk eləmək, hiss eləmək, dadmaq, toxunmaq, bunlar hamısı məcazidir əlbəttə, cismani anlamda yox, mənəvi mənada. Bunun üçün nə lazımdır? Bunun üçün tutuma malik olmaq lazımdır. Tutum, zərfiyyət, bunun üçün tutuma sahib olmalıdır. Allah bizi tərbiyə eləyir ki, biz o tutumumuzu artıraq ki, onu görə bilək. Qurbətən ilallah deyir namazda. Niyyət qurbətən ilallah, qurbətən ilallah, yəni Allaha yaxın olmaq üçün bu işi görürəm. Allaha yaxın olmaq, ona qovuşmaq, onunla bütövləşmək necə mümkün olur? Onun üçün biz böyük olmalıyıq, biz böyüməliyik. Allah bizi tərbiyə eləyir, sualının cavabını deyək. Allah bizi tərbiyə eləyir, yəni özü ilə mütənasib eləyir. Özü böyüdür, istəyir biz də böyük olaq ki, o böyüklə birləşək. O böyüyü belə deyək, ağuşumuza ala bilək, o böyüyə qovuşa bilək. Ona uyğun olmaq üçün bizi yaradıb. Allah bizi böyütmək istəyir ki, böyük olan Allahı öz vücudumuzun böyüklüyünə uyğun görək, dərk eləyək, hiss eləyək. Allahın tərbiyəsinin məqsədi böyütməkdir. Allah özü böyüdür. Allahu Əkbər. Bu şuar adi bir şuar deyil. Allahın ən əsas sifətini çatdırır bizə. Və insanlar böyük olmaq istəyən, Allaha qovuşmaq istəyənlər böyüklük arzulayıblar. Həzrəti Musanın duasına baxın, xütbələrdən əvvəl də deyir, Rəbbi şirəhli sədri, ilahi qəlbimi genişləndir, yəni məni böyüt. Böyüməsəm, böyük olan Allahla mənim aramda uçurum olacaq, ona qovuşa bilməyəcəm. Peyğəmbərimiz Meyraca gedib, də bilirsiniz. Meyrac Allahın Peyğəmbərlə xəlvətidir. Elə bir an yaşayıb Allah Peyğəmbər Allahı ilə ki, heç kəs yaradılışın əvvəlindən sonuna qədər o yaxınlığa gedib çata bilməyəcək. Ən uca zirvədə Peyğəmbər qərar tutub Meyracda. Ondan yüksəyə heç bir bəndə gedib çata bilməyəcək. Nəinki yüksəyə, o məqama çata bilməyəcək. O nöqtə ki, Allahın Peyğəmbəri Allahla orada münacat eləyib, Allah aparıb onu öz yanına məcazi desək, özünü ona tanıtdırıb, soruşdular ki, ya Rəsulallah, ora ki getdin, o nəhayət nöqtə var idi, axır nöqtə ki getdin, ora çatdın, o nə nöqtə idi, nə hiss elədin orada, nə idi o, nəyi gördün orada? Peyğəmbər izah elədi bir cümlə ilə, buyurdu ki, Allah istədiyi qədər öz əzəmətindən mənə göstərdi, əzəmətindən mənə göstərdi. Deməli, mövzu onun əzəmətini görməkdir.
bir kamil bəndəsini, ən üstün bəndəsini aparır meyraca nəyi göstərməyə? Çox şey göstərə bilərdi, rəhmətin göstərə bilər, başqa sifətlərin də sadalamıram. Nəyi göstərməyə aparıb? Əzəmətini göstərməyə. Deyir, o nöqtədə mən əzəməti müşahidə elədim. Əzəməti görə biləcəyim qədər Allah mənə göstərdi. Nəyi başa salmaq istəyir? Allah deyir, mövzu böyüklüydü. Mən böyüyəm, sən də böyük ol ki, iki böyük bir-birinə qovuşsun. Sənin ruhun o qədər tutumu olsun ki, mənə qovuşmaq istedadı olsun. Biz böyümək üçün varıq. Böyümək üçün xəlq olunmuşuq. O ki, dillərə yaxşı işlər gör, yaxşı adam ol. Onların hamısının içində bir böyüklük var. Yaxşılıq böyüklüyə bərabərdir. O ki, dillərə pis işləri tərk elə, pisliklərdən uzaq ol. Pislik niyə? Pislik kiçilikdir, alçaqlıqdır, rəzillikdir. Alçaqlıqdan uzaq ol, kiçilməyəni, ucal, böyüyü. Ona görə deyirlər ki, bu işləri görmə. Çünki sən böyüməlisən, bu səni kiçildir. Kiçilsən, məqsədə çatmayacaqsan. Kiçilsən əgər. Ona görə günah və savab burada anlam qazanır. O işlər ki, səni böyüdür, ona yaxşı iş deyilir. O işlər ki, səni kiçildir, ona pis iş deyilir. Ona görə deyirlər ki, yaxşı işlər gör ki, böyüyəsən. Məqsəd yaxşı olmaq deyil, böyüməkdir. Yaxşılıq ona görə dəyərlidir ki, böyüdür insanı. Sən gəlmirsən böyüməyə. Pislik ona görə pisdir ki, adamı alçaldır, kiçildir. Bütün fəzilətləri say, tərcüməsi böyüklükdir. Doğruluq yəni böyüklük, səxavət yəni böyüklük, şücayət yəni böyüklük. Pislikləri say, günahları say, hamısının içində bir həqarət var, alçaqlıq var, kiçilmək var. Yalan danışmaq kiçilik, qeybət eləmək kiçilik, həqarət, alçaqlıq. Alçaqlığı sənə yaraşdırmır deyə, deyir bunu eləmə. Yaraşdırmır o mənada ki, sən alçaq olsan, məqsədə çatmayacaqsan. Sən gərək ucu olasan, böyük olasan ki, böyük Allahla görüşə gedəsən. Böyüklə böyük görüşə bilər, cılız görüşə bilmir. Cılızın yeri cəhənnəmdir. Cəhənnəm şərti bir cəza deyil. Cəhənnəm nəyə deyirlər? Cəhənnəm kiçiklərin yeridir. O adamlar ki, yaşadılar görüş üçün tutum əldə eləyə bilmədilər. Ona görə deyirlər, orada darısqaldı, mismar divarda necə olur? Deyirlər, cəhənnəmdə belə. Yəni, bu insanın cılızlığının xarici aləmdə təsviridir. Daxil aləm o qədər dardır ki, cəhənnəm darısqaldı. Cənnət, cəhənnəm haqda təsəvvürlərimiz belə səhvdir. Biz elə bilirik ki, məsələn, filan yaxşılıqlar elədiyi, bizə aparırlar bağa, baxçıya, ya filan pisliklər elədiyi, bizə aparırlar qır qazanın içinə atırlar. Bu mənada deyil bunlar. Cənnət deyir, genişdir. Yerlər, göylər qədər. Ruh böyüdür, cənnət ruhun güzgüsüdür. Sənin güzgündür. Cəhənnəm də ruhun güzgüsüdür. Cəhənnəm o adamlar üçündür ki, yaşadı, böyüyə bilmədi. Kiçik qaldı, daha da kiçildi və hədəfə çata bilmədi. Cəhənnəm darısqal yerdir, kiçik yerdir. Allah insanı böyütmək, şeytan insanı alçaltmaq istəyir. Start verilir mübarizəyə. İnsan iki yol ayrıcındadır. Ya böyüklük yolunu seçəcək, biz hərdən dəyər deyirik, dəyərə tərif vermək lazımdır. Bu işlər dəyərlidir. Dəyərli nədir? Yəni, səni böyüdür. Niyə böyüməliyəm mən? Çünki böyük olan Allaha hiss eləməliyəm. Böyük olan Allaha qovuşmalıyam. Gəlin, böyüklük, kiçilik kontekstində baxaq hər şeyə. Böyüklük, kiçilik kontekstində. Allah deyir, gəlməsən böyük ucal ki, mən ucayam, sən də mənlə uyğun ol. Sən də mənlə uyğun ol ki, mən sənə sığa bilim. Bu sözlər hamısı naqisdir, gücüm çatan qədər çalışıram, çatdırırım. Bu yandan da şeytan insanı kiçiltmək istəyir ki, o görüş hasil olmasın, o görüş baş verməsin. Şeytanın işi alçaltmaq, Allahın işi ucaltmaqdır.